Bu həftə Azərbaycanın strateji tərəfdaşlarından biri Pakistanda hakimiyyət dəyişikliyi baş verdi. Başnazir İmran Xan iktidardan getdi. Yeni başnazir Şahbaz Şərif seçildi. Hakimiyyət yenə də Şərif ailəsinin əlinə keçdi. Xüsusilə həssas hesab olunan bu bölgədə ötən ilin avqustundan bəri Əfqanistanda Talibanın hakimiyyətə gəlməsindən sonra yaranmış reallıq artıq qonşu dövlətlərə də təsir etməyə başlayıb. Aprel tarixi Pakistan üçün önəmli tarixlərdən biridir. 1973-cü ildə ölkə parlamenti konstitusiyanı qəbul edib və 49 il sonra həmin parlamentdə başnazirə etimadsızlıq səs verməsi keçirildi. 342 yerli parlamentdə 174 nəfər başnazir İmran Xanın vəzifədən getməsinə səs verdi. Pakistan tarixində hələ heç bir başnazir öz 5 illik müddətini sona dək başa vura bilməyib. İlk başnazir Ali Xan 1951-ci il 16 oktyabrda qətlə getirilib. Ondan sonraki 7 başnazir istifa vermiş, 5-nə etimadsızlıq göstərilmiş, 4-ü hərbi çevriliş yolu ilə devrilmişdi. Nəvaz Şərif və Yusif Raza Gilaniyə qarşı Ali Məhkəmə ittiham elan etmişdi. Digər 3 başnazir Şövkət Əziz, Pərviz Əşrəf və Şahid Xaqan Abbasi də müxtəlif səbəblər üzündən hakimiyyətdən gedən və uzaqlaşdırılan sələflərinin müddətlərini tamamlamaq üçün o kresloya oturublar. Onların arasında ən çox başnazir kürsünə Nəvaz Şərif oturub. O başnazir vəzifəsindən 4 dəfə istifa verib. İndi İmran Xanın vəzifədən uzaqlaşdırılması ilə bağlı müxtəlif versiyalar var. Keçmiş başnazir özü bunu dövlət çevrilişi kimi qiymətləndirir və hələ bir il əvvəl Birləşmiş Ştatlardan belə bir hədə aldığını deyib. İmran Xanı 2018-ci ildə hakimiyyətə gətirən səbəblər müxtəlif idi. Xalqın sevimlisi, korrupsiyaya adı bulaşmamış Xan Naya Pakistan, yeni Pakistanı qurmaq istəyirdi. Amma bu baş vermədi. Əvəzində Pakistanın ümumdaxil məhsulu 2018-ci ildəki 315 milyard dollardan 2022-ci ildə 292 milyard dollara düşdü. Ölkə Beynəlxalq Valyuta Fondundan xilas paketləri istəyirdi. Eyni zamanda düşdüyü vəziyyət İslamabadın Çindən asılılığını da artırırdı. Çoxları xanın Moskvaya vaxtı səfərinin də Pekindən açıq-aşkar asılılığının nəticəsi olduğuna inanır. Onun hökumətinin süqutuna qarşı gizli əl və Vaşinqtonu günahlandırmağa çalışan açıqlamaları bəlkə də Pakistan ordusu üçün bardağı daşıran son damla oldu və onun başnazir qalmasını qeyri-mümkün etdi. Bəli, Pakistanda əsl söz sahibi hələ də ordudur. Ordunun hazırki rəhbəri baş qərargah rəisi Bacva ölkəsinin ən nüfuzlu siyasətçisi sayılır. Bəzi ekspertlər İmran Xanın sonunun baş qərargah rəisi ilə ulduzlarının barışmaması üzündən gəldiyini deyirlər. İlk illər hər şey yaxşı idi. Hətta İmran Xanı hakimiyyətə ordunun gətirdiyini deyənlər də vardı. Keçmiş başnazir ölkə adından verilən qərarların ordu və hakim partiyanın ortaq qərarı olduğunu açıq şəkildə deyirdi. İkilinin ən böyük qarşı durması İmran Xanın orduya öz adamını gətirmək niyyətində olmasından sonra yarandı. Baş kəşfiyyatçı general-leytinant Faiz Hamidinin ordunun başına gətirmək istəyən İmran Xanla baş qərargah rəisi arasında iplər tamamilə qopmağa başladı. Və ötən bir il ərzində Pakistanda proseslər sürətləndi. Və Faiz Hamidin kəşfiyyat idarəsinin rəisi vəzifəsindən çıxarılmasına nail olan ordu onu 11-ci Pişavar korpusuna rəhbər təyin etdi. Bundan sonra İmran Xan general Bacva ilə meydanda tək qaldı. Və münasibətlərdəki gərginlik artmağa başladı. Son olaraq Rusiyanın Ukraynada müharibəyə başlamasından sonra general Bacva İmran Xanın dilindən Rusiyanın hərəkətini pisləyən bəyanat eşidə bilmədi. Əvəzində o özü Kremlə ittihamla dolu çıxış etdi. Hakimiyyətdəki uçurum o səviyyədə idi ki, baş qərargah rəisi hətta Hindistanla belə sövdələşməyə gedib, Dehli ilə birbaşa danışıqlar aparmaqdan çəkinmirdi. İmran Xan hakimiyyətini itirsə də təslim olmayacağını deyib. O hakimiyyətin Amerikanın istəyi ilə oturub durmaması, Amerikanın Əfqanistan siyasətinə qarşı çıxdığına görə devrildiyini bildirib. Pakistan parlamenti artıq yeni baş nazirini seçib. Türk mənbələrinin Türkiyə sevdalısı adlandırdıqları Şahbaz Şərif Pakistanın 23-cü baş naziridir. Onu ilk təbrik edən də elə Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğan olub. Gülnar Muradova, Baku TV. Prezident İlham Əliyev yeni başnazir Şahbaz Şərifə ünvanladığı təbrik məktubunda bildirib ki, möhkəm dostluq və qardaşlıq, strateji tərəfdaşlıq səviyyəsində olan Azərbaycan-Pakistan əlaqələrinin bugünkü səviyyəsi məmnunluq doğurur. İnanıram ki, ikitərəfli və çoxtərəfli qaydada əməkdaşlığımız xalqlarımızın mənafələrinə uyğun olaraq bundan sonra da inkişaf edəcək və genişləndiriləcək. Pakistanda da sülhün və sabitliyin olmasını Azərbaycan-Pakistan xalqı qədər istəyir. İstər bu vaxta dək Ermənistan-Azərbaycan münaqişəsi dövründə, istərsə də 44 günlük müharibədə verdiyi mənəvi dəstək, istərsə də tarix boyu Azərbaycan və Pakistan xalqları arasında mövcud olan
qardaşlıq münasibətləri Bakının Pakistanla daha sıx bağlayıb.